Əlbəttə, xoş gəlmisiz. Bu videoda sizə ermin əşyatından nitq xüsuslərini mövzusunun ardınca izahını verəcəm və suallar 6-cı sualdan başlayır. Əgər istəyirsinizsə, ermin əşyatından digər testlərin izahı və ya həftədəki test toplusu, digər test toplularının izahı olsun, bunun üçün kanala abunə olub dəstənizi bu cür sürətlə bildirə bilərsiniz. 6-cı suala davam edirik. Cüzdü sözdə morfoloji təsirdəki səhv istir bizdən. Çoxaltma dərəcəsində qeyd olunub. Xeyr, cüzdü sözü adi dərəcədədir. Çünki cüzdü sözün yanında nə bir şəkilçi, şey, nə də hər hansı bir söz yoxdur ki, biz onu çoxaltma dərəcəsində götürə bilərik. O çoxaltma dərəcəsinə mal Çox söz ola idi. Çox güclü bəli, çoxaltma dərəcəsində olardı, lakin güclü adi dərəcədədir. Elə bizə üçün səhv A variantı olacaq. Bu digər variantlar niyəyə görə düzdür? Ona baxaq. Cümlə izvi kimə əsasən təyin olur? Bəli, sifət olduğuna görə güclü necə sualına cavab verir və sifətlər adətən təyin olurlar. Mücərrəd mənalı isimləndən düzəlmişdir. Bəli, gücün özü mücərrəd mənalı isimdir. Düzəltmə sifətdir. Bəli, lü burada düzəltmə şəkilçisi olduğunu göstərir və necə sualına cavabı təbii ki, güclü necə sualına cavab verir və E variantı da düzgün olacaq. Gəldik 17-ci suala çəkildi və çəkint feillərinin morfoloji təhlilindəki səfi m nədin. Şəxsə görə dəyişən feillərdir. Mən çəkildim və mən çəkindim deyə bilərsiz. Deməli, şəxsə görə həqiqətən də dəyişir. Hər kəs təsdiqləyir. Bəli, məşəilçi burada yoxdur. Hər şey məçul növdədədir. Xeyr, çəkildinin özü düzdür. Məçul növdə ola bilər. Məsələn, deyə bilər ki, şəkil çəkildi, şəkil kim tərəfindən çəkildi bilmir. Lakin çəkindi, turnikdən çəkinmək artıq Bu məçul növdür. Yox, bu qayıdış növü olacaq. Yəni insan öz-özünə çəkinir. Deməli, çəkildiyin öz məçul növdə olsa da, çəkindi, məçul yox, qayıdış növü olacaq. Yəni bizim yanlışımız C variantındadır. Quruça düzəltmədi. Bəli, hər ikisinin kökü çək felidir və ə, hər ikisi keçmiş zamandadır. Bəli, sondakı di şəkilçisi hər ikisinin keçmiş zamanda olduğunu göstərir. Gözəllik ondur 9-u dondur cümləsinin morfoloji təhlili haqqında doğru fikirlər istəyir. Deməli, doquzu nə isə ona cavab verir və isimdir. Xeyr, doquzu özü saydır, yəni və isim deyil. Ona görə A variantı yəni, yanlış olacaq. Gözəllik ismi xüsusiyyətin daşıyan yəni, sifətdir. Gözəllik hətta özü isimdir. Yəni burada da yanlışlıq var, çünki sifət deyil. Dondur konkret sadə isimdir. Bəli, dondur burada don paltar mənasında başa düşülür və paltar həqiqətən də konkret bir söz çünki ona toxuna bilirik və sadə isimdə həqiqətən də problem deyil. Elə düzgün düzgünümüz C variantı olacaq. Ondur sadə işarə əvəzliyidir. 10dur əslində burada 10 rəqəmi kimi başa düşülür, yəni saydır. Nitqləri isim, say, say və fel kimi sıralanmışdır. Baxaq. Gözəl, bəli, isim 10-dur, deməli. Bəli, say ə, 9. Oda sayı deyil, amma dondur burada fel yox, bu isim olacaq, çünki paltardan söhbətdir burada. Ə, deməli, 19-cu cəla baxaq, deməli, ə, burada qeyd olunur ki, ya bir ə, yol aç, ya bir yol bul, ya bir yolaç, ya da yoldan çəkil. Yəni bizim ə, Cümləmiz belədir. Cümləsinin morfoloji tərkibindəki səfi istir. Cümlədə mücərrəd və konkret isimlər işlənib. Bəli, e, burada ismin yoldan çəkilməyi, e, yəni yol real yol kimi başa düşür və onu konkret sim kimi götürüblər və e, burada yəni problem yoxdur. Bir neçə 1 e, neçə sualın cavabıdır, miqdar saydır. Deməli, burada bu da problem deyil. Ya bir yol, iki yol da deyə bilər, yəni sayın yerinə başqa sayı qoya bilirsə, deməli həmin o e, nitq hissəsi Yəni birin yerinə başqa sayı qoya biliriksə, deməli bir orada sayıdır. Burada da problem yoxdur. Bütün feillər əmr şəklindədir. Bəli, bul, ə, çəkil, aç. Bəli, burada heç bir xüsusi şəkilçi yoxdur. Biz əmr şəklində də heç bir şəkilçi istifadə eləmirik. Vəslan bu da burada da problem yoxdur. Altın xəçəkilmiş söz sadə isimdir, adı haldadır. Adlan xəçəkilmiş söz bizdə yoldur. Bu həssənə yolu bul mənasındadır. Yəni burada qeyri-müəyyən təsrih halları. Deməli, altın xəçəkilmiş söz adı halda yox, qeyri-müəyyən təsrih haldadır. Elə yanlışımız D variantı olacaq. Ya anonim köməkçi nitqsədir, bəli, ya eyni zamanda niddad da ola bilər. Məsələn, ya Allah desəyəyə burada yanidə kimi işlənə biləcək. 20-ci sualda nümunənin morfoloji təhlilə bağlı səf kir istir bizdən. Diçdiribsən qəsrəyvan o da sən, bu nökələn o sevdiyin, o sevdiyin o da sən, qıya baxdın mənə saldın o da sən, insaf elə gəl könlümün narın üz. Burada deməli bizdən səf variantı istirir. Qəsrəyvan təsrih halda olan isimdir. Diçdiribsən qəsri və eyvanı deyə bilərik. Həqiqətən də qərməyən təsiri hal burada işlənib. E, Alda yanlış yoxdur. B variantı birinci cümlədəki oda sözü isimdir, otaq mənasındadır. Gələ birinci cümlədəki odaya e, tiçtiribsən qəsr, eyvan, oda. Bəli, o da burada ı, otaq mənasındadır. Məsələn, türklar otağa oda deyirlər və həmin oda mənasındadır. Altınox çəkimiz sözün yönlük halda olan sadə isimdir. Eee, deməli Altın həcəyimiz sözümüz burada ə, qıya baxdı məni saldı o da. Bəli, A burada yönlü xərciyyətdə olduğunu bildirir. Yəni od ordadır sözün göküdür və atəş mənasındadır. 2-ci misrada bu şərh əvəzliyi o ə, deməli 2-ci misrada bu şərh əvəzliyi onlar ə, o şəxs isə demə onlar isə şəxs əvəzliyidir. Həm belə bir şeyi bildirmək istirir. Deməli, 2-ci misrada bu və onlar isə şəxs əvəzliyidir. 2-ci misrada baxaq. Bu nöcərin bəli Bu işarəvəzdə həqiqətən o sevdiyin o da sən. Və e, burada da şəxs e, deməli burada lakin onun biri, həmin onların biri deməli işarəvəzi olacaq, şəxs əvəzi olmayacaq ona görə də elə yanlış variantımız D variantı olacaq. 21-ci sualda nümunənin orfoqstəhliyi ilə bağlı səhvdir istəyir bizdən. Biraz uzun çəkdi ömrüm deyəsən, deyəsən dostlar da darıxdı biraz. Biraz girməyə miqdar sayıdır. Biraz uz çəkdi. Biraz girməyə miqdar sayıdır deyil, biraz zərftir. Çünki çəkdi felinin əlamətini, yəni miqdarını bildirir. Onca yerdə elə yanlışımız budur. Uzun çəkmək frazoloji, frazoloji birləşmədə həqiqətən məcazi mənanadadır. Deyəsən guman şübhə bildirən modal sözdür. Bəli deyəsən guman şübhə bildirir və 50-50-yə qalırsan həmin o sözü işlədəndə və burdadakı vergül nəsinin onun modal söz olduğunu göstərir. Ömrün mənsubiyyət şəxci qəbul etmiş sadə isimdir. Bəli, yum burada mənsubiyyət şəxci və ömrün özü sadə isimdir. Darıxdıc cüzəltmə şüdu keçmiş zamanda olan təsriflənməli feldir. Bəli, darıx sözün. Doğrusu, dar dostlar sözün kökü, çünki dar ə, olanda darıxırsan, yəni məsəl insan darxanda dünya sanki ona darıq gəlir. Ona görə sözün kökü dardır, dardan darıx və dü də burada şüdu keçmiş zaman şəxci olmuş olacaq. Deməli bizim yanlışımız elə A variantıdır. Nümunənin morfoloji təhlili ilə bağlı səhvdir. Özün öz yolunsan, ilan balası, özün bu dünyada öz əzizinsən. Nümunədə dörd təyin əvəzi işlənmişdir. Baxaq. Öz təyin əvəzlik, öz təyin əvəzlik, öz və öz. Bəli, dörd dənə təyin əvəzliyi var. Problem yoxdur nümunədə. İki təyin əvəzlik sifəti əvəz etmişdir. Bunu saxlayaq. Əzizinsən mənsübə şəcitli sadəsim sadəsimdir. Deməli öz özünün əziz əzizi. Bəli, burdakı i əsində mənsubiyyət şəxəci bildirir və sadəsim deyil, lakin bu sifətdir. Əziz çünki sifət kimi istifadə olunur. Deməli, yanlışımız izləciyə variantdadır. Bu şərəv əvəzidir, sifətə vəzifə etmişdir. Bu dünya, bəli, hansı dünya, hansı sualı verir, həmçinin dünyanın özü isim olduğuna görə və bu da onun yanında gəldiyinə görə deməli təbii ki, sifətə vəzifə etmiş olacaq. Balaca adı halda olan sadəsimdir özün öz yolunsa ilan balası. Bəli, ı burada məsbu şəcitli və məsbu şəcitli sözlər həqiqətən də addlı xaldı olan isimdir. Burada b-ni saxlamışdıq nümunədəki 2 təyin əvəzli sifətəvəz etmişdir. Öz yolun, bəli. Öz yolun və öz əzizin təbii ki, ikisi bu iki özlər sifəti əvəz etmişdir. Deməli, bizim yanlışımız C variantı, çünki əziz isim yox, sifətdir. Məsuliyyətsizlikdəndir sözün morfoloji dərindəki səhfi istir bizdən. Kökü isim olan sifətdən düzəlmişdir. Baxaq. Məsul sözün kökü məhsuldan məsuliyyət, məsuliyyətsizlikdən vədir. Bu tip formada olur şəkilçi və kökü isimdir. Bəli, məsul. Ə, e, deməli kökü isim olan sifətdən düzəlmişdir. Məsul şəxs, e, lakin məsul şəxs, məsul necə? Yəni sifət olmalıdır. Elə yanlışımız bu olacaq. Çünki kökü isim yox, sifətdir burada. Yəni A variantı biz üçün yanlış olacaq. Üçüncü şəxsdədir, məsuliyyətsizlikdəndir. Dir, bəli, üçüncü şəxsin şəxsənliğidir. Omonim şəhcələrdən istifadə olunmuşdur. E, baxaq indi. Dan də məsələn var. Omonim şəhcə kimi istifadə olunur və dirin özləməsi omonim şəhcə ola bilər. E, Dənin özü tutalım ucadan olsa, ucadan buradan dan zərf düzəldir. Bidəki çıxışlı qarışıq heç kim ola bilər. Dirin özdə həm, həm şəxsənnəlik olur, həm də icbar növ şəitsi kimi işlənə bilər. Həqiqət, həqiqətən omon bir şəitlər olur. Mücərrəd isimdə çıxışlı qaldadır. Məsuliyyətsizlik, bəli, mücərrətdir və çıxışlı qaldan da həqiqətən də orada çıxışlı qal göstərir. Cümlədə yalnız baş üzv rolunda çıxış edə bilər. Bəli. Dir burada onu ancaq xəbər eləyə bilər. Başqa heç bir şans tanımır ona. Dir orada onun bütün əlini qolunu bağlayıb və onu ancaq xəbər funksiyasına köçülüb. Yerdə də problemimiz yoxdur ona görə. Hansı cümlədə əsas nitq hissəsinə bitişik yazılan köməkçi nitq hissəsi yoxdur? ə əsas nitq hissəsini bitişi yazın, köməkçi nitq hissəsi yoxdur. Baxaq. Cə burada ədatlığı var. M burada sual ədatlı yenə var. Ədatlar artıq işimizi göstərir. Yoruldun artıq bir az otursana. Sana burada var, sual ədatı kimi əsas nitq hissələrinin qurucusu. Cə də burada var, qoşma kimi, lakin bu şəkildən bircə bircənin özü ümumiyyətlə yalnız mənası verir və bircən özü bütöv alda ədət olur. Yəni orada bir ayrı və C orada ayrı olmur. Ona görə də elə bizdə C variantı olacaq. Yəni orada hər hansı bir nitq hissəsinin bitişik köməkçi nitq hissəsinə söhbət gedə bilməz. Hündür şabal ağacının başında saxsaqan yubası görünürdü cümləsindəki sözlərin morfoloji təhlilindəki səfi istir bizdən. <coughs> Hündür sifətlidir, adi dərəcədədir. Bəli, problem deyil. Şabal isimdir, ə, təşkilədir, yiyəlik haldadır. Şabalının ağacı, bəli. Burada da problem yoxdur. Yəni ə, Yəni yanlış aldı. Həqiqətən də təkdir, şabal təkdir və isimdə problem deyil. Yuvası isimdir, adlıq haldadır. Saqsağanın yuvası, bəli, adlıq haldadır, çünki i mənsubiyyət şəxci var. Mənsubiyyət şəxçili söz məcməsə mənsubiyyət şəxçili sözdür, təbii ki, adlıq halda olur. Görünürdü feldir, məsuliyyətədir, xəbər şəxçindədir. Gördən görün, e gördən görün, görünür və düdə buradan istəyəc olur. Deməli, məçul növdədir. Xeyr, məçul növdə deyil. Yuva öz-özünə görünür. Yəni kimsə gətirib yuvanın görüntüsünü gözümüzə belə göz, gözümüzün qabağına gətirmir. Ki bunu fikirləşək, şey, bu məçul növdə olsun. Yuva öz-özünə görünür. Öz-özünə görünürsə, deməli, məçul yox, qayıdış nə olacaq burada? Də ona görə biz üçün yanlış variantdır. Başında isimdir, A, hal və mənsubiyyət şəxci qəbul etmişdir. İ. Mənsubiyyət şəxci sidir. Bəli, dadə hal şəxci sidir və başın öz dəqiqdən ismidir. Ə, deməli gəlirik <coughs> 26-cı suala. Kəşfiyyatçılarımız sürünə-sürünə düşmə məqədlərinə yaxınlaşmışlar cümləsinin morfoloji tərkibi istidir. Çox super. Aldıq halda olan isimdə iki leksik, iki qrammatik şəkilçisi mövcuddur. Aldıq halda olan isməvəzə baxırıq. Bu kəşfiyyatçılarımız sözüdür, çünki o burada -ımız mənsubiyyət şəxsidir və düşmənin, düşmənin düzdür özü isimdir, lakin düşmənin bu girməyə yel çaldı, mövqelərinə yönükaldadı. Deməli, adı xalda sözümüz yalnız kəşfiyəçilərimiz sözüdür. Baxaq. Adı xalda olan ismimizdə 2 leksik, 2 qrammatik şəxsi mövcuddur. Baxaq, kəşfdən kəşfiyad, kəşfiyətçilər vəmiz problem deyil. 2 leksik və 2 qrammatik şəxsi var. Gedir. Təsriflənməyən fel qaydış növüdədir. Yaxınlaşmışdılar. Yaxın sözün kökü yaxınlaşmışdılar. Deməli, təsriflənməyən, daha doğrusu hə, təsriflənməyən fel istirsə sürünə-sürünə feldir o. Ya yəni, feili bağlamadı. Sürün burada sözün kökü əə felə bağlama şəddicidir. Qayıdış növdədir. Hanı burada? Hə, sür, sürdən sürün yanılır, bəli. Daha doğrusu, söndü köç sürün yox, sürdü. Sürdən sürün yanılır. Burada problem yoxdur. Cümlədəki isimlərdən ikisi hallanmışdır. İkisi də cəmdədir. Baxaq cümlədəki isimlərə. Deməli, cümlədə ümumi olaraq neçə dən ism var? Çeşləcəslərimiz bir və düşmə 2 və mövqelərinə 3 dənə burada ism var. 3 təsmin varsa 2-2, yəni 4 isimdən söhbət gedə bilməz. Deməli elə yanlışımız C variantı olacaq. Çünki 4 isim yox, 3 isim var. D-yə baxaq. Təsvifləyən fel quruluşu da düzəltmədir. Bəli, yaxınla yaxınlaş yaranır. Və məlum növdəşlər, bəli. Başqa heç bir növə şəçi yoxdur. Burada problem deyil. İsimlərdən ikisi insan anlayışı bildirir. Kimə cavab verir? Kəşfiyyat və düşmən sözüdür ki, bunlar insan anlayışı bildirir və Kimsu ona həqiqətən cavab verir. Gəlirik indi 27-ci suala. Şəhrizad səhərin açıldığını görüb nağlı yarımçıq saxladı cümləsinin morfoloji təhlilə bağlı səhvdir bizdən. Deməli, cümlədə 3 isim işlənmişdir və fərqli hallalardadır. Baxaq, Şəhrizad 1, səhər 2 və nağlı 3. Həqiqətən 3 isim var və digər hallarda şəh şəh Şəhr Şəhrəzad adlıq səhərin yiyəlik və nağlı təsiri haldadır. Problem deyil. Zərfin 2 fərqli növü işlənmişdir. Baxaq. Yarımçıq saxlan. Yəni yarımçıq burada tərzəlik zərfindir. Tamam. Bundan başqa axı zərf yoxdur. Səhər burada səhrin məhəyyət özü 2 mənadə olur. 1 isim kimi olur və 2 zərf kimi olur. Biz isim kimi necə deyərlər? Məsələn, ə, səhər açıldı, nə açıldı? Nə sualın cavabıdır və ya da burada səhərin açıldığı, nəyin açıldığını. Burada nəyin sualına cavab verdiyinə görə səhərin bu isim olur. Lakin zərf kimi, məsələn, səhər gələcəm, səhər yeməyimi yedim. Nə zaman sualına cavab verməlidir zərf kimi. Burdakı səhər nə zaman sualına cavab vermir, nə sualına cavab verir? Deməli burdakı səhər zərf ola bilməz, isim olmalıdır. E, deməli, zərfliyin 2 fərqli növü yox, cəmi 1 növü işlənib. E, Əla, yanlışımız bu olacaq. Təsvifə məyfelərdən biri digərinin əsl tərəfindədir, tərəfidir təsvifə məyfelərdən. E, bəli, necə formada yarımçıq saxladı? E, yəni görüb burada feli bağlamanı və açıldığını onun tərkibinə daxil olub və e, feli sifət açıldığını, feli sifət də feli sifət feli bağlamanın tərkibinə daxil olaraq deməli onun aslı tərəfi olmuşdur. Bu da düzdür. Keçmiş zaman məzmunlu feli sifət qayıdış növüdədir. Keçmiş zaman, bəli, dığıt keçmiş zaman olduğunu göstər və ıl da burada qayıdış, çünki səhər öz-özünə açılır, problem deyil. Cümlədə leksik mənası olmayan söz işlənməmişdir. E, leksik mənası olmayan söz, yəni söhbət kömətin xəstələrinə gedir. Görək Şəhrəzad şəhəri açıldığını görüb nağla yarım çıxdı. Bəli, heç bir kömətin xəstəsindən söhbət gələ bilməz. Həqiqətən bu da düzdür. İndi baxaq, burada 28-ci sualım. Asfalt salınmamış, dağ yolu ilə yük maşınları çınqıl daşıyırlar cümləsinin morfoloji tənliindəki səfiisdir bizdə. İsimlərin heç birinə hal şəxsi işlənməmişdir. Baxaq. Asfalt bir ismimiz. Deməli, dağ ikinci ismimiz. Yük də burada üçüncü ismimiz olacaq və heç birində hal şəddisi işlənməmişdir, amma işlədib. Dağını yolu deyirik və yükün maşını deyirik. Bunlar qeyrməyən yiyəlik haldadır. Elə bizdə A yanlış olacaq. Çünki ə, həm bu isimlərdə qeyrməyin yiyəlik hal şəddisi işlənib. Cümlədəki isimlərdən üçü qeyrməyin qeyrməyi, yəni xüsiyyət namalıdır. <coughs> Çınqıl da var. Həmin sə burada çınqılı daşıyırdılar. Çınqılda burada qeyrməyin təsiri idi. Və bayaq da tağdan yükü göstərmişdim ki, qeyrməyin yəlişi. Təsriflənməyən fəl, həm fəlsəfə, həm də feili bağlama kimi düşünülə bilər. Təsriflənməyən fel. <coughs> Əm, salınmamış, bəli. Asfalt salınmamış gəlmə, nə zaman gəlmə? Bir də deyirik, asfalt salınmamış yol. Necə yol. Burada görürük ki, asfalt salınmamış gəlmə, gəlmə feldir. O zaman salınmamış feili bağlama olur, çünki nə zaman salınacaq verir. Amma asfalt salınmamış yol deyəndə o zaman isə fel sifət olacaq, çünki özündən sonra isim gəlmiş olur. C də düzdür. D. Qoşmalıxallı ismə qoşulmuşdur. Bahaq qoşma. Asfalt salınmamış dağ yolu ilə. Deməli, qoşmalıxallı ismə qoşulmuşdur. Biz burada əvəzə cümlənin yenidən yaxşı formada görək. Asfəsalmamış dağ yolu, hə, yolu, bəli, yolu həqiqətən hallı xaldadı. Çünki dağın yolu. U burada mənsubiyyətçidir. Şey Təsvirlənmə fel keçmiş zamanda 3-cü şəxsdədir. Təsvirlənmə felə baxaq. Daşırdılar, daşı sözün kökü, ır, d və lar. Bəli, 3-cü şəxsdədir, lara görə və keçmiş zamandadır. Ə, deməli Burda da yanlışlıq var, çünki təsvif feli keçmiş zamanda yox, daşıyırdılar. Örəsin indiki zamanda da. Burda da yanlışlıq var. Sualda mətnin yanlışlığı var. 2 yanlış cavab versiyası var bu sualda. Yəni çünki isimlərin heç birində hal şəxsi var axı burda dağın yolu. Əgər bunu şəkilçisi görünməyə görə deyirsəyə, təbii ki, şəkilçi burada yoxdur, amma hal dağın yolu, dağ burada hal, yəni xüsusiyyətindən mənalı çıxdı qeyrməyən yəli qalburda var burada. Yəni Y-də də, də yanlışlıq var və A-da da yanlışlıq var. Ona görə də 28-ci sualda bir az problemi var. 29-cu suala baxır, baxırıq. İdmancılarımız vətənə qızıl medalı qaytlar cümləsi morfoloji təhlilindəki doğru fel istəyir deməli bizdən cümlədə köməkçi nitq hissəsi işlənməmişdir. La burada qoşmamadı. Cümlənin xəbəri düzəltmə fellə ifadə olunmuşdur. Qayət sözün kökü işləmamışdırdır. Hə, deməli A yanlış oldu. Cümlənin xəbəri düzəltmə fel ilə ifadə olunmuşdur. Qayıt sözün kökü D və lar isə qrammatikdir. Düzəltmə deyə sadə xəbərdir. Cümlədə sifət adi dərəcədə dərəcədədir və təyin rolundadır. E, sifət ümumiyyətlə cümlədə məhz sifət yoxdur. İdmançılarımız ism, Vətən ism, qızıl ism, sifətləşib, medal ism və qayıtlar e, fel. Sifət yoxdur. Deməli elə C variantı ya, bizdə yanlış Ha hə, bizdən doğru istir, hə, C deyə yanlış olur. Cümlələdəki 4 ismi hər biri fərqli cümlə özvuru rolunda çıxış edir. 4 ismə baxaq. İdmançılarımız 1, Vətən 2, Qızıl 3 və 4. E, 4 də olur deməli şey. E, deməli 4-cü ismimizdir və cümlələdəki 4 ismin hər biri fərqli cümlə bir rolunda istifadə olunub. İdmançılarımız mübtədadır, Vətənə haraya zərflik, Qızıl Nəzət təyin və medala medalla nə ilə? Bu da olur tamamlıq. Deməli, həqiqətən hər biri fərqli cümlə üzvü rolunda iştirak edib. Deməli, düzümüz D variantdadır. Cümlədəki sözlərdən ikisi qolusda düzəltmədir. Cümlədə yalnız qayıt Ümumiyyətlə cümlədə düzəltmə sözü yoxdur. Hamısı sadədir, idmançılarım. Hə bir dən idmançılarımız düzəltmə olur, qalanları isə sadədir. Yəni cümlə iç sözlərindən ikisi yox, biri yalnız quruluşca düzəltmədir. Cümlədəki tək sözünün mənsub olduğu nitq cəzələrinin ardıcılığını müəyyənləşdirin. Yaxşı sualdır. Mən bu evdə 2 il tək yaşamaşan. Burda zərfdir, çünki felin yandaşlanıb. Tək quş yuva qurmaz. Tək burada sifətdir. İsmin yandaşlanıb. Sənin tək övladı olduğu üçün ata fərsən kimi, təkin yerinə kimi qoya bilirsə o qoşma olur və zərf sifət qoşma tək isə yalnız təkin yerinə yalnız qoyuruqsa o ədat olur. Yəni zərf sifət qoşma ədat av variantı olacaq düzgün variant kimi. Elə təzəcə yərmə isitmişdim ki, qapı döyüldü cümləsi morfoloji təhindəki səfi istirir. Cümlədə həm əsas həm də köməkçi nisbəti işlənmişdir. Elə ədat vəsiyyə köməkçi nisbəti varsa təbii ki orda əsas nisbəti olacaq. Düzdür. Cümlədəki feillərin hər ikisi təsriflənən feldir. Baxaq feilləri tapaq. Isitmişdim və döyüldü. Feillər hər kəsi təsriflənən feildir. Eee. İsitmişdim, təsriflənən və döyüldü, həqiqətən də ikisi təsriflənən feildir. Problem deyil. Çünki burada ə, bu feillər nə felisə və ki məndən də feili bağlama, kimi çıxış etməyiblər. Feillərin hərisi keçmiş zamanda xəbər şəklindədir. Baxaq, isitmişdim. Keçmişdi, döyüldü, bu da keçmişdi. Problem deyil və zaman şəciti varsa, deməli xəbəri şəkilində olacaq. Cümlədə adətən iki fərqli növ işlənmişdir. Elə və c ədatı var. Bəli, fərqli növdə işlənib. Cümlədə cümlədə nədir? Təzəcə sıfatı, çoxaltma dərəcəsini. Təzəcə burada sifət deyil. Təzəcə burada zərfdir. Nə zaman? İşitmişdim, təzəcə, yenicə. Yəni yanlış E variantı olacaq bizdə. Deməli ki, sözləri morfoloji təhlilindəki səfi istiyir bizdən indi bu dəfə. Nə qədər dünənim çay çay içildi. Dağım döyəciləndi, tępəm keçildi. Necə? Neçə kənd biçildi, şəhər biçildi, şəhər biçildi. Taylanıb daşındı düzümdən mənim. Qəribə-qəribə şeirlərlə davam edirə yenidən. Nümunədə sual və şəxs əvəzlikləri işlənmişdir, qeyd edib. Ee, nə qədər sual əvəzliyi idi? Bəli, və şəxs əvəzliyi isə görə tapa biləcəyimi? Ee, mənim bəli şəxs əvəziyi də var problem deyil. Nömrədəki fel, ham, felin hamısı məçul növüdədir. İçildi. E, yox. Məsələn, təpəm kiçildi. Təpə e, kiçilməyi kiçil sözün köküdür. D burda. Amma təbu məlum növdədir. Məçul növdə deyil. Elə yanlışımız B variantı. Yani, Çünki kiçil sözün köküdür. D də burda. Q-du keçmiş zamandadır və heç bir növün şəkilçisi şey yoxdur burada. Deməli məlum növdə olacaq. Nömrədə münasibətə görə dəyişən isimlər qrupuca sadədir. Ə əsasbətə görə də dəyişən simlərə indi baxaq. <coughs> Mənim düzümdən, bəli, təpəm. Vəsa, həmçəhalətəndə quruça sadədir. Fəllərdən biri təsriflənmir. Həmin o, felimiz taylanıb. Taylanıb felib bağlamad. Bəli, təsriflən, təsriflənməyəndir. Cümlədə sintaktik üsulla düzələn zərf mövzudur. Tur, sintaktik üsulla düzələn zərf baxaq, yəni bir neçə söz birləşib düzəlməlidir çay çay içildi bəli. Çay çay iki sözün birləşməsi. İki sözün birləşməsi sintaktik üsul hesab olunur. Və çay çay içildi nə qədər, necə içildisində tərz zərfini bildirəcək, bildirmiş olacaq. Düzgün cavabımız B variant. Hansı cümlədə dünən zərfini sabah zərfilə əvəz etmək mümkündür? Baxaq. Atam sabah dostlarını evə dəvət etmişdi. Yox, ata elə bir zamanda elə bir oyun oynaya bilməz. Dünən bütün gününü bağda işlədin səbah bütün günü bağla, bağda işlədin. Bəli. Bu olacaq ə, digərlərin yanlış olduğu. Başlama sorğu qaydaca bura. Dün, ə, bizimkilər dünən yaxşı nəticə əldə ediblər, sabah yaxşını. Sabah yaxşını nə, nəticə əldə edəcəyini heç zəif komanda ilə oynayan komandalarda tam təəkk bilmir. Dünə hamı öz işinin ötəsindən gələr, ha, sabah hamı öz iş, öz işinin ötəsindən gələ bilib. Xeyr. Belə arxayın danışmaq olmaz. Dünən gün boyu başımaldı, sabah gün boyu başımalda deyə bilmərik. Amma bədə deyə bilərik. Məsələn, sabah bütün gün ub bağda işlədin. Bir var deyək ki, sabah fəhlələrə işlədin. İş sözün kökü işlədi olacaq burada. Yani i̇şlətmək mənasındadır. Qeyd edək. İşlətmək mənasında ol olanda təbii ki, hələ gələcəklər və sabah siz onu işlədə biləcəksiniz. Problem deyil. Amma ə, digər versiyada isə di burada şurdu keçmiş zamanda olanda isə dünən ə, deməli zərfindən istifadə edəcək. Lakin işlətmək mənasında sabah zərfindən istifadə edəcək və salam. Bey alınacaq bizdə düzgün variant, digər variantlarda isə qəribə bir şeylər çıxır ortaya. Gələk 34-cü suala. Dünən hamı yatandan sonra uşaq tək ağladı. Cümləsinin morfoloji təhlili də pozitiv bir cümləyə rast gəlməmişik suallarda. Cümləsinin morfoloji tərkibindəki səhvi göstərin. Uşaq ismi adlıq haldadır, mübtəda rolunda işləyir ki, etmişdir. Dünən hamı yatandan sonra uşaq tək ağladı. Bunu belə saxlayaq. Çünki iki, iki cür formada işlənə bilər. Cüməcə əvəzlik adlı xaldadır. <coughs> i̇sməvəz etmişdir. Hamu. Bəli, adlı xaldadır və isməvəz edib hamun yerinə çünki insanlar qoyuruq, isim olur. Düzdür. Yatandan feili təsriflənmir isimləşmişdir. Deməli <coughs> unda saxlayaq. Cümlədə iki qoşma işlənmişdir. Hər ikisi qoşulduğu sözlə birləşdir zərfli yerindədir. E, qoşmaya baxaq. <coughs> sonra burada zaman <coughs> mənasında olacaq və tək e, burada bənzətmə mənasında olacaq. Problem deyil. Hə, iki qoşma işlənmişdir. Hər ikisi qoşulduğu sözlə birləşdir zərfli rolunda. Uşaq tək hallan necə ağladı və sonra ha, yatandan sonra nə zaman? Bu da zaman zərfi olacaq. Problem deyil. Cümlədə xəbər rolunda işlənən fel qorusu sadədir. Ağladı. Ağlasan ki, D da bəli, şudur keçmiş zaman. Bunlar düzdür, qalır bizim yənimizdə, deməli. A və -va C variant. Baxaq. Uşaq ismi adlıq haldadır. Mübtəda rolunda ähm işlənmişdir. Əslən onu düzgün kimi götürmək olar. Çünki ə, belə deyərik də. Dünən hamı yatandan sonra nə zaman uşaq tək ağladı. Uşaq özü ağlayır. Uşaq burada artıq mübtəda olur. Şağın özü ağlırsa, deməli burada uşaq mübtədədir. İkinci versiyada isə ikinci versiyalı cümləmizdə isə belə bir cümlə qururuq. Dünən hamı yatandan sonra hamı uşaq təki, uşaq kim ağladı? Yəni bu başqa biri uşaq kim ağlayır. Orda isə ikinci mənasıdır. Bu da düz olur əslində. Yəni <laughs> mübtədar rolunda işlənmişdir versiyasında düzdür. Cümlə yatandan feili təsriflənmir, isimləşmişdir. Xeyr, yatandan deməli feili isimləşməyib anda şəhitsinə görə. Anda burada, yəni onu isimləşdirməyib. Yəni burada dan şəhitsinə söhbət gedə bilməz. İndi 35-ci sualla davam edək. Cümlələrdə fərqləndirilmiş sözlərin müqayisəsində yanlış olan fikri göstərin. Birlikdə qüvvət vardır, birlikdə bazara get getdik. Əla. Qrammatik <coughs> mənaları fərqlidir. E, birlikdə. Burada bir sözün kökü birlik və də burada yerli çalışan şəhitdir. Iı, və birlikdə bazara getdik 1. Likdə şeyti burada 1 olur ıı, və zərf olur. İkincidə zərfdir, birincidə isə ıı, isim mənasında işlənib. Baxaq indi. Qrammatik mənaları fərqlidir. Bəli, birində isimdir, birində zərfdir. Problem deyil. Bu düzdür, bizdən yanlışı istəyir. Sualları fərqlidir. Bəli, bu da düzdür. Birlikdə qüvvət var da, nə də birlikdə getdik, necə getdik sözlər də həqiqətən fərqlidir. Bu da düzdür. Quruluşları da fərqlidir. Tamam, burada da problem yoxdur. Grammatik e, vəsfələri fərqlidir. Grammatik e, vəsfəllər təbii ki, o da fərqli olacaq. Hər ikisi biri isim, biri isə zərfdir. Başlanğıc formaları fərqlidir. Kökləri fərqli deyil. Yəni kök ikisinin də kökü 1-dən söhbət gedir. Bu da gedir qrammatik mənaları fərqlidir. Yəni hə, köklər fərqlidir. Bunu ə, deməli götürəcəyik yanlış kimi. Çünki həqiqətən də kökləri fərqli deyil. Çünki içində kökü birdir. Başlanıq formaları fərqlidir. Deməli bir qrammatik məna fərqi. Bir düzləsini birini çıxacağıq, birləri çıxacağıq və, və altı da qalmalıdır. 3 və 6 olacaq. Quruşlar fərqlidir. Hə quruşlar da fərqli deyil. Hər kəs düzəltmədi axı tərcil düzəltmədi. 3 və 6 olacaq deməli, bizdə düzgün cavab kimi. Başlanğıc formaları fərqlidir. Bəli, fərqlidir. Hər ikisinin başlanğıcından birinin başlanğıcından sonra birlikdir, birincik birlikdədir. Çünki burda likdə şəkilçik kimi götürülür, burada isə d ayrı olur. Grammatik vəzifələri fərqlidir. Bəli, biri isim, biri isə zərfdir vəsəl. 3 və 6 variantınız olacaq. Vətən torpağının hər qarışı müqəddəs cümləsinin sözlərinin morfoloji tərkibindəki səhfi istir bizdən. Vətən yer bildirən isimdir, nə sonan cavab verir? Vətənin torpağının. Bəli. Nə sonan cavab verir? <laughs> Xüsusən qeyri-müəyyən yiyərlik olduğuuna görə. Hər təyinəvəzliydi, təyinəvəzli onu çıxış etmişdir. Hər bəli təyinəvəzli idi. Ösər bütün filan biz bilirik ki, bunlar təyinəvəzlilərdi. Cümlədə mənasibətə görə dəyişən iki isim mövcuddur. Vətən torpağı bir və hər qarışı, ikinci qarışı, ikinci sözü də qarışıdı. Burada problem yoxdur. Müqəta təsir sifətdir, adi dərəcədədir, xəbər rolundadır bəqətəsr bəli sifət ad dərəcədir. Xəbər alın. Problem deyil. Qarşı ümumi isimdir. Müzə qarışı hər qarışı hər hissəsi hissə müzərrət deyil. Vətənin hər hissəsinə biz toxuna bilərik. Hətta hal-hazırda siz özünüz də hər bir hərəyiniz bir vətən hissəsində əyləşmişsiniz, oturmusunuz, yəni nə sevirsiz. Yəni o ora konkretdir, müzərrət deyil. Yer olaraq biz orada yaşaya bilərik, toxuna da bilərik ora. Deməli Yanlışımız E variantındadır. Verilmişdim, bu nədən danış şey etsəcə, işlem arzusunu göstərim. Deməli, istidən nəfəs almaq olmurdu. İstidən əm. Nəs istidən deməli, olur, dən burda çıxış qal olur. Çünki zərfin səbəb zərfi kimi bir növü yoxdur. Yəni səbəb nə zərf kimi bir növ olmadığını görə istidən nəfəs almaq, nə səbəbə nəfəs almaq deyə bilmərik. Burda dən çıxışlı qal olacaq. Deməli, birinci çıxışlı qal. Ee, sonra güldan əlimdən düşüb bu isimlən, isimcəldir gül ismindən, çiçəkdən, güldan cəldir. O çiçəyə qoyduğumuz şey düzəlir. İsimlə isim, birdən hava qaraldı. Bu isə zərf düzəldən şeydir. Yəni çıxışlıq isimcəldən və zərf düzəldən C variantı. Və salam bildikdə, yəni istidən səbəb zərfi olmur, çünki səbəb zərfi deyə bir növ yoxdur. Yəni özümüzdən elə bir növ icad eləməyimizə ehtiyac yoxdur. Yeni suxətin çəkilməsi üçün qaynaqçı tapmaq lazımdır cümləsindəki düzəltmə sözlərin morfoloji tərindəki ortaq xüsusiyyəti istəyir. Hər ki söz düzə müstəqil cümləyə zəb kimi işlənmişdir. Düzəltmə sözləri istəyir. Baxaq, yeni sadə, su sadədir, xətt sadədir. Çəkilməsi çəkdən çəkilmə yaranır. Bir sözümüz budur. Qaynaqdan isə qaynaqçı olur. Gün sözümüzdə budur. Hər kəs müstəqil cümlə üzvü kimi işlənmişdir. Yeni soqadın çəkilməsi üçün nə səbəb, nə, nə səbəbə qaynaqçı tapmaq. Hər söz müstəqil cümlə üzvü deyil, çünki qaynaqçı tapmaq burada tapmaq məsdər tərkibi yaradıb. Və ikisi bir yerdə mövzu olub. Deməli, qaynaqçı müstəqil cümlə üzvü deyil. Bu yanlış olacaq. B də hərkisinin tərkibində 2 leksik yerici var. Baxaq. Yox, çəkilməsinə bir leksik kök var. Bu da düz deyil. Hərisi nə sonaca verir? Nə üçün çəkilməsi nəyi üçün? Yəni hərisi nə sonaca vermir? Hərisi feldən düzəlmişdir. Qaynaqdan düzəlib biri, qaynaq isə fel deyil. Bu da yanlışdır. Əm, deməsin düzəlməsə də mən mənəfətdir, o orta xüsusiyyətdir. Aha tərs adlıq haldadır. Çəkilməsi üçün, xəttinin çəkilməsi bu adlıqdir, düzdür? Qaynaqçını tapmaq. Burada da artı təsiridir. Yenidən baxaq. Hər söz müstəqil cümlə üzvü kimi işləmişdir? Qaynaqçısı müstəqil cümlə üzvü deyil. Hərsin tərkibində 2 leksik şəkilçi var. Çəkilməsində 2 leksik şəkilçi yoxdur, 1 leksik şəkilçi var. Hərsin nə sualına cavab verir? Qaynaqçının nə sualına çəkilmə? Hə, çəkilmə, xəttinin çəkilməsinə. Bəli, hərsin nə sualına cavab verəcək. 3-ün əslində bununla Səbat çəkilməsi sözünə gəlirsə, 3-ün bura qoşmağa ehtiyacı yoxdur. Artıq çəkilməsinə tək formanı sual verəcək və bu da nə suala cavab verəcək? Vəssalam çəkilməsi nə suala cavab verir? Qaynaqçının özü də qaynaqçını tapmaq. Qerməyə təsiri halda olduğuna görə buna görə də qaynaqçı nə suala cavab vermiş olacaq? Cavabımız deməli C variantıdır. Məzahir evimizin yanında taxta sexi işlədir cümləsindəki morfoloji təhlili morfoloji təhlil, təhlil, təhlildəki cəfi istir bizdə. Cümlədəki xüsusi isim adlıq haldadır, mübtədadadır. Mübtədadadır bax xüsusi ismimizə. Məzahir evimizin yanında <coughs> taxta səxi işlədir. Xüsusi isim Məzahirdir. Alıxalı və mübtəda, bəli, Məzahir işlədir. Həqiqətən mübtədadır və xəbərlə uzlaşır. Cümlənin xəbəri 3-cü şəxsin şəxs sonluğunu qəbul etmiş təsriflənən feldir. Xəbər 3-cü şəxsin bəli, o işlədir. Həqiqətən problem yoxdur. Cümlədə qeyrəmlik bildirən iki isim işlənmişdir. Evimizin yanında taxtanın səxini işlədir. Bəli, taxtanın və səxinin işlədir. Bu qermənin təsli, bu isə qermənin yerçə. Bu da gedir. Cümlələrdə 3 müsbətə görə dəyişmişdir. Evimizin bir yanı 2, səxi 3. Bəli, 3 dənə mənsubiyyətli isim var. Cümlələrdəki fel düzəltmədir. Fəldən düzəlmədir? Yo, yox, feldə yox, isimləncə, bütün iş ismindən düzəlib. Yanlış elə E variantı.